Azərbaycanın birinci vitse prezidenti, Heydər Əliyev Fondunun rəhbəri, ölkənin birinci xanımı Mehriban Əliyeva. Onun bunca sevilməyinin səbəbi insanları öz dərdləri ilə tək qoymayacaq qədər böyük ürəyə sahib olmasıdır. İnsanlar da yalnız onları sevənləri eyni sevgi ilə qarşılayır. Bu sevgidəndir ki, indi hər kəs onun haqqında danışmaq istəyir, hər kəs ona öz hörmət və məhəbbətini bu və ya digər formada ifadə etmək istəyir. Bugün hansı saytı açsan, hansı sosial şəbəkəni izləsən, Mehriban xanıma olan sevgi ilə üz-üzə qalırsan. Mərhəmət, xəyal qura bilməkdir bütün fərdlər Allah. Sevmək, böyük kiçik fərd qoymaq hər kəsi. Ailə olmaq, yan etmək, qan bağı olmayanla insanlar. Yaşatmaq mənəvi dəyərləri, ilahi ədaləti, yaşamaq, yardımlaşaraq duaları qazanmaq. Onunla fəxr edirlər, ondan qürurla danışırlar. Bu sevgi isə özünün də dediyi kimi ən böyük mükafatdır. Bu sevginin daha bir ifadəsi. Bir qoca ananın qarşısında diz çökəcək qədər yüksək, bir uşağın sevincindən ürəyi titrəyəcək qədər kövrək qadın. Kömək etmək, əl tutmaq, şahid olduğu kədərlərə şəhidlik etmək sizi siz edir gözümüzdə. Mənsub olduğu xalqa, millətə sevgi, dövlətə, vətənə və xalqa sədaqətlə xidmət nümunəsi, mərhəmət örnəyi, xeyrxahlıq rəmzi, nəcibliyin, humanistliyin bayraqdarı, xalqının sevimlisi, sosial şəbəkə istifadəçiləri bütün bu xüsusiyyətləri ona aid edir, Azərbaycanın birinci xanımına. Vətənə sədaqət, milli dəyərlərə hörmət və ehtiyacı olanlara qayğı Mehriban Əliyevanın fəaliyyətinin başlıca prinsiplərindəndir. Mehriban xanımın ali dəyərlərə, bəşəri ideallara sədaqəti, 20-ci əsrin xoş məramlar elçisi kimi fəaliyyəti, Azərbaycan qadınının kimliyini bütün dünyaya uğurla təqdim etməsi də heç kimin diqqətindən yayınmır. Ölkəmizdə və ondan kənarda azərbaycanlı qadının savadlı, qabaqcıl, müasir və eyni zamanda tarixinə, adət-ənənələrinə bağlı obrazının yaranmasında Mehriban xanımın misilsiz xidmətləri var. Biz sizinlə fəxr edirik, əziz Mehriban xanım. Həssas əhali qruplarına, qazi və şəhid ailələrinə qayğıkeş münasibəti Mehriban xanımı onların doğmasına, əzizinə çevirir. Həssas əhali qruplarına qayğıkeş münasibət, qazi və şəhid ailələrinin problemlərinin həlli Mehriban xanımın fəaliyyətində hər zaman prioritet istiqamət olub. Hər şey üçün çox sağ olun, Mehriban xanım. Mehriban Əliyeva konkret iş görmək istəyi ilə fəaliyyətə başladı və bu fəaliyyət qısa zamanda xalqın əsl sevgisi ilə qarşılandı. Artıq o, insanların düşüncəsinə xeyrxahlıq toxumu səpərək onların qəlbində abidəyə dönüb. Başladığı yol isə davam edir və bu yolu insanların sevgisi müşahid edir. Ona edilən dualar bitmir, alqışlar səngimir. Uğurlara və zirvələrə aparan da məhz bu alqış və dualar xalqın bitib tükənməyən sevgisidir. Firuzə Nadir, Tural Orucov, Xəbərlər.